السلام عليكم ورحمة الله أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله نحمده ونستعينه ونستغفره ونستهديه ونصلي ونسلم على البشير النذير السراج المنير العبد المؤيد الرسول المسدد المصطفى الأمجاد المحمود الأحمد أبي القاسم محمد اللهم سلم صلى الله عليه وعلى آله الطيبين الطاهرين، ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أوصيكم عباد الله بتقوى الله وأخففكم من عقابه السلام على المهدي الذي وعد الله به الأمم قال الحكيم في كتابه إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى və yənha ani'l fəhşai vəl münkəri vəl bəğyi'zukum lə'allakum təzəkkərūn sadəqəllahu lə'aliyyu lə'azim. Əziz möminlər, əvvəlcə özümü, sonra da siz Allah dostlarını ilahi təqvaya riayət etməyə dəvət eləyirəm. Mövzumuz insan məsuliyyəti idi. İnsan məsuliyyəti insanın insan, insanlığın sübut etməyəndən ötrü, insanı olmaqdan ötrü lazımdır. Dedik ki, insanın məsuliyyəti var boynunda və bu məsuliyyətlər vasitəsilə o rəzilət ağaclarını qəlbindən çıxardır, atır ayana, yerinə də fəzilət ağaclarını əkməlidir. Buna deyirlər təzciyə-i nəfs. Nəfsə təzciyə eləmək, nəfsi paklamaq, yəni rəzilət ağacını içindən çıxardasan, qəlbindən çıxardasan, ürəyindən çıxardasan Və təkcə bununla kifayətlənməyəsən, onun yerinə fəzilət, məkarim, əxlaq əkəsən, ta ki elə bu dünyada öz zatında behişi əks etdirə biləsən. Dünyada behişin içində ola biləsən. Quran deyir ki: "Bu yolda namazdan kömək alın." Vəstəinu bis-sabr vəs-salah. Namaz gözəl köməkçidir ondan kömək alın, namaz vasitəsilə siz Allahla danışırsınız. İnsan namaz vasitəsilə eləyə bilər. Allah Taala'nın özün özünə əxlaq müəllimi seçsin. Əxlaq müəllimi eləsin. Quran deyir ki, bu namaz ki ondan kömək alın, hər adama verilməyibdi. Hər adam onu qəbul eləyə bilməz təqvası olmayan adamlar üçün bu namaz namaz qılmaq çətindir. Ağır gələr ona. Elə bil bir dənə dağı atıb çiyininə daşıyır və inna ha la kebīratun illə al-khāshi'īn. Təqvası olmayanlar üçün bu çətindir. Yalnız təqvası olanlar, xuşusu olanlar rahat namaz qıla bilərlər. Özünüz də görürsüz, özünüz də şahidisiniz. İnsanlar var ki, saatlarla müxtəlif məclislərdə, pis-pis məclislərdə oturub çəf eləməyə hazırdılar. Ancaq 5 dəqiqə namaz qılmağa qarınları ağrıyır. Özünüz də müşahidə edirsiniz. Müxtəlif məclislərdə, nə bilim çayxanada, qumar xanada, topaz xanada, bilyard xanada, damino xanada şahmat xanada otururlar saatlarla və yaxud otururlar çayxanada saatlarla laqırtı vurmağa hazırdılar. Amma namazlara ağır gəlir. <coughs> Hətta özümüz ki, yığılmışıq bura namaz qılanlaram, görürsən bəzən namaz adama ağır gəlir. Həmin vaxtı ki, təqvadan uzağıq, Allahdan qorxmaqdan uzağıq, Allahı zikr eləməkdən, xatırlamaqdan uzağıq, həmin vaxt namaz ağır gəlir adama. Və innəha ləkbīratun illəʿal-khāshiʿīn. 5 dəqiqə namaz qılmaq axır gəlir. Amma əgər namaz qılasan məhal olan, absurd olan şeyləri bu namaz insana çox yaxın eləyər. Allah'a yaxınlaşmaq ki, çətin bir şeydir. Hətta olmayan bir şey məhal olanın sərhəddindədir. Namaz onu yaxınlaşdırar adamı. Davamlı olsun. davamlı olarsa insanın içindən cin gedər yerinə mələk gələr. O məşhur şeirin mövzusu dedik, div gedər yerinə mələk gələr. Namaz Qurani Kərimin baxımından və çoxlu rəvayətlərin baxımından onların nəzərindən əməllərin ən fəzilətlisidir. Ən fəzilətli Hər nə qədər əməl tapasan, onun ən fəzilətlisi namazdır. İmam Sadiq alayhissalamdan soruşdular ki, əməllərin ən yaxşısı hansıdır? İmam buyurdu ki, məndən niyə soruşursan? Qurandan soruş, Quran ki, əlindədir. Əməllərin ən yaxşısı Quranın deməyi ilə La raybe fi hudal lil muttaqin. Müttəqiləri hidayət eləyən kitabdır bu kitab. Təqvalıları hidayət eləyən kitabdır bu kitab. Müttəqilər kimlərdir? Müttəqilər o adamlardır ki, geybə inanırlar, məarifətləri var, Allahı, peyğəmbəri, məadı qəbul edənlər bu adamlar, imamatı qəbul edənlər bu adamlar. Əmel baxımından bəs? Əmel baxımından namaz qılırlar. Furuu dinə riayət elə, furuudunun başı da Namazdır. Namaz qılırlar. Yəni namaz əməllərin ən fəzilətlisidir. Ən fəzilətlisidir. İnsan əgər namaz qılsa, insan insan olar, düzələr. Peyğəmbər sallallahu əleyhi və səllamin qarşısına nə qədər müharibələr çıxıb. Əli əleyhissəlamın qarşısına nə qədər müharibələr çıxıb. Tarixin heç yerində oxumaq mümkün deyil, tapmaq mümkün deyil ki, onlar haçansa namazı təxirə salıblar. Atansan nəmaz namazı təxirə qoyub saxlayıblar. Təxir eliyiblər. Qılmıyıblar, yox ha, qılmıyıblar, lənc işimiz yoxdur. Təxir eliyiblər ləndə sözümüz. İbn Əbbas deyir ki, rivayet İbn Əbbasdan deyir ki, Sifen muharibəsidir. Ox yağış kimi yağır üstümüzə. Əli əleyhissəlam oturub günəşə baxır, gözləyir ki, namazın vaxtı gəlsin. Bunlar heç vaxt namazı təxirə saxlamayıblar. Muharibə namazı Quranda gəlib. Xəwf namazı. Muharibə namazı. Yəni muharibədə də namazı qılmalısan. Həvəqtliməlisən. Vaxt əvvəl vaxtda, namazın əvvəl vaxtında qılmalısan. Necə? Cemaatla qılmalısan. Əvvəl vaxtı və cemaatda muharibədən qorxulu bir şey yoxdur ki. Səngərdə də yürüsən, namaz qılanda səngərdə yürüsən, açıqdasan oxda gəlir poxta axır yağış kimi Orda da deyir ki, əvvəl vaxtda qılmalısan, özdə cemaatla qılmalısan. Cemaatla qılmalısan. İslamda furadan namaz yoxdur. Ancaq kiminsə vacib bir dənə çox dəqiq bir dənə üzrü var. Məsələn, təyemmümləndiyi və ya huddaki yarası var və ya huddaki çox tələsir. Belə halda Axır vaxtda namazımız yoxdur və cemaatsız namazımız yoxdur. Bu biz yaratmışıq, yəni alimlər ayməyət xırdan nəql ediblər, ancaq o vacib çox dəqiq gözəgəlimli bir dənə üzrü olan adam üçün bəli olar. Peyğəmbər zamanında, Əleyhəlsəlamun zamanında furadan namaz qılan yox idi. O adamlar içində çaresiz idilər, məcbur idilər. Onlar mənam namazqılar, o cür furadan namazqılardılar, cəmaatsiz namazqılardılar. Allah tə Qurandan nə buyurur? Fəvəilul-müsəllin. <laughs> vay olsun o namaz qılanlara, vay olsun namaz qılmayanlara, demir ha. Vay olsun namaz o namaz qılanlara, əlləzinəhum an salatihin sahun. Namaz qılırlar, namazın içində qəflətdədilər. Namazın içində qəflətdədilər. Namazın içində qəflətdədilər nədir? Yəni namazın içində səhv eləyirlər. <tuh> Axır vaxtda namaz qılmağın mənası yoxdur. Namazın içində qəflətdə olmaqdır. Furada tək namaz qılmağın mənası yoxdur. Namazın içində qəflətdə olmaqdır. Quran neçə yerdə bizə tapşırır iqaməy namaz. Yəni elə ki azançı dedi Allahu əkber, hamısı gəlib toplanır insanlar, qalan bütün işləri atırlar arxaya, gəlib toplanırlar, cemaat namazı qılırlar. Vəsallamun aleykum və rəhmətullah və bərəkətu deyəndən sonra xoriz olanlar gedirlər. Əgər müvəzzəh bir dənə üzrü yoxdur, cemaatsız, məscidsiz namaz yoxdur. Mənası yoxdur onun soxlu ayələrimiz, soxlu rəvayətlərimiz var ki, bunu təsdiq edirlər. Amma təkcə oxuduğum bu bir dənə ayə kifayətdir. Və vəylullil musəllin. Vay olsun ona, o nam müsəlmanlara, o namaz qılanlara. Əlləzinəhum an salatihim sahun. Onlar namaz vaxtı, namazın içində gafletdədirlər. 2 namazın vaxtında namazdan qəflətdədilər. Namazın içində namazdan qəflətdədilər. Vəstəinu bis sabr və sala. Namazdan kömək alın. Bu namaz adamı Allah övlüyalarından eləyər. Əgər namaz olsa. Cərəy namaza çox əhəmiyyət verilsin. Çünki dünya istəyirsən namaz Oxraf ah, istəyirsən, namaz. Gələcək istəyirsən, namaz. Övladının gələcəyini istəyirsən, namaz. Tamam, o işlər ki, insana lazımdır, onların hamısı namazlandır. Peyğəmbər sallallahu əleyhi və səlləm elə ki, müharibələrdə görürdü ki, day məğlubiyyətdir, müşküldür, problemdir. Nə edirdi? Cəmata deyirdi ki, ya ümməti əssalah ümmətim namaz gedirdilər istighaza namaz qılırdılar, tək idi, cemaatla dəördü o istı müstərbə namazda. Namazı qılırdılar, gedib qələbə çalırdılar. Dünya, axirat, gələcək, övladın gələcəyi hamısı namazlandı. Məkkə fəth olunandan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, bəli, artıq vaxtıdır, gərək Taif-i dəfət edək. Taif İnçaf baxımından bu Ərəbistan yarımadasında ən inkişaf eləmiş yeridir qalaları var idi, möhkəm, nə bilim özünün mədəniyyəti, ədəbiyyatı var idi. Peyğəmbər dedi ki, daha vaxtı artıq Taifdə fəth olunmalıdır. Bu Taiflilərin qulağına çatdı, baxdılar gördülər ki, Ərəbistan yarımadasında hamısı sağımız müsəlman, solumuz müsəlman, arxamız müsəlman, qabağımız müsəlman. Olmaz ki, biz kafir olaq, mütbərəs olaq, bunların arasında yaşayaq. Bizlə ticarət eləməzlər filan. Ona görə bularn axsaqqalları fikirləşdilər, dedilər ki, biz də gərək İslamı qəbul eləyək. Adam göndərdilər. Peyğəmbər sallallahu əleyhi və səlləmənin yanına adam göndərdiləcəyiə ya Rasulullah, Allahın rəsulu biz də istəyirik İslamı qəbul eləyək. Peyğəmbər sevindilər. Dedi şükür olsun ilahiyə. Muharibəsiz, filansız, qoşun çəkmədən amma dedilər ki, 2 dənə şərtimiz var. Peyğəmbər dedi, buyurun şərtiniz. Belə birinci biz ki, bütpərəstik, bütlərimizi özümüz sındırmaqdan çəkinirik. İstəmirik özümüz sındıraq. Peyğəmbər gülümsündü, təbəssüm elədi, dedi ki, narahat olma. O adam ki, 360 dənə bütü sındırıb, sizin bütlərinizi də sındırar. Bunun üçün narahat olma dillər yaxşı. İkinci şərtimiz də var. Biz istəyirik inam İslamı qəbul eləyək, müsəlman olaq, amma bizə öyrədiblər ki, İslamın içində ən çətiri namazdır. Bizə namazdan azad elədilən. Biz namaz qılmıyaq. Peyğəmbər dərhal hissəndə əsəbləşdi. Üzündə bilində əsəblər. Dedi ki, "La xeyrə fi dinin, la salatə lah." O dinin ki namazı yoxdur, o din deyil. O dinin faydası yoxdur. O dinin xeyri yoxdur. Hətta o hədəc fətkə e, Məkkədən sonra, Məkkə fətholundandan sonra Taifəni fəth etmək istəyirdi. Taif də inkişaf eləmişdi. Buların hamısından irəlidə idi. Onlar gəlib peyğəmbərə təklif eləyəndə ki, bizi islama qəbul elə, müsəlmanlığa qəbul elə, amma namaz qılmıyaq. Peyğəmbər döndü, dedi ki, xeyr. O dinin cin namaz olmasa o dinin faydası yoxdur. O dinin xeyri yoxdur. İndi insanlar ki deyirlər ürəyin təmiz olsun ha. Görəsən peyğəmbərə nə cavab verəllər? Taif bütpərəst dedi, bütpərəstlərə verdiyi cavab. Sən müsəlmansansan, deyirsən, ki, ürəyin təmiz olsun, namaz lazımdır. Sənə nə deyərdi peyğəmbər? Şeyx Saduq Rahmatli Allah rəhmət eləsin, Xisal kitabında namazı yüngül saymaq barəsində 18 dənə cəza yazırdı. 18 dənə cəza qeyd eliyibdi. Qılmamaq yox ha. Mən tərəkəs salah mutəammid mutəammidan fəqat kəfr. Hədis varımızdır. Hər kəs bilərəkdən, bilə-bilə namazı tərk edən, namaz qılmayan o kafirdir. Amma yüngül saymaqdan söhbət gedir. Yüngül saymaq nəyə deyirlər? Yüngül saymaq budur ki, yəni cəmaatla oldu, oldu, olmadı, ev yox təq qılaram. Əvvəl vaxtda olduğu, ya yarandı, vəziyyət yarandı, şərait yarandı, əvvəl vaxtı qıldım, qıldım. Qılmadım, ev yox, sonradan qılaram. Bu yüngül saymaqdır. Bu namazı yüngül saymaqdır. Bundan ötəri 18 dənə qucubət, cəza qeyd eliyib. Onlardan biri budur ki, Əməhm, budur ki eliyə bilməz seyri suluk eləsin. Eliyə bilməz gedib Allah'a çatsın. Eliyə bilməz adam olsun. Eliyə bilməz rəzalət, o rəzilət ağacın ürəyindən çıxartsın yerinə fəzilət ağacı axsın. Məqama çata bilməz. Məqama çata bilməz, bilirsiniz nədir? İnsanın içində daim mübarizə gedir. Nəfslə mübarizə gedir. O nəfslə mübarizədə qalib gələ bilməz. İçi ilə mübarizədə məğlubdur bu adam. Əgər namazı yüngül saysa, o 18 dənədən biri budur. İkinci budur ki, dünyada ciləftar olar. Dünyada necat tapan olmaz belə məsələn əmlakı da olar, pulu da olar, vəziyyəti də yaxşı olar amma bu qəmən qutarar Qurani-Kərimin dediyi kimi bu qəmən qutarar elə deyir ki azad oluram, rahat oluram o biri qəmə dətsar olar. Hardan gəldi bilinmir. Hardan gəldi bu qəm bilinmir. Necə oldu məni tapdı bilinmir. Bu qəmə qutarar, qutaranda deyər ki şükür Allah qutarır, o biri qəm başlayar. İndi insanların hamısı deməyə olarlar ki belədir. Kimə kimi dindirsən deyir müvəqqəti çətinlikdir kimi dindirirsən deyir müvəqqət zətini. Bu müvəqqət zətindən qutarır o bunu müvəqqət zətini. O birindən qutarır o birinə düşür. İmam Sadiq (əleyhissalam) buyurur ki, hər kəs namazı yüngül saysa, namaz ona nifrin eləyir. Allah Taala ona nifrin eləyir, Allah Taala lə'nət eləyir ona. Yəni rəhmətindən uzaq eləyir. İmam-ı Zaman ağa inayat elin onun başından çəkir. Hər kəsin başından İmam-ı Zaman ağa inayat elin çəksə, dünya və axirətdə bədbəxtdir. Axirətdə şəfaati yoxdur, dünyadakı səllimidir, avaradır, sahibi yoxdur. İnsan bir vaxt baxır görür ki, ey vay, mən qəm dolu bir də nə həyat yaşamışam. Amma çalışmışam. Elə heç çalışmışam, yaxşı olsun. Qamqızse ilə də olub bir dənə həyat yaşanmışam. 70 yaşım var. Can verən vaxtımdır. İpəy qurdu kimi elə toxuya-toxuya gəlmişəm, amma əlimdə heç nə yoxdur. Heç nə yoxdur. Ayılıram ki, cəhənnəmə gedirəm. 70 yaşında ayılıram ki, cəhənnəmə gedirəm. Və qiyamətdə, cəhənnəmdə Moulamız, ağamız şəfaət də eləməyəcək. Hər kəsə də şəfaət olmadı, bədbəxt oldu. Çarəsi kəsildi. Nə dünyası dünya oldu, nə axirəti. İmam Sadiq əleyhissalam şahadətinə az qalmış, vəfatına az qalmış dedi ki yığın mənim qohum əqrəbalarım yığdılar qohum əqrəbaların hamısı fikirləşirdi ki imam vəsiyyət eləyəcəy indi kimə filan yer verərəm kimə nəyi verərəm hamısı bunu fikirləşirdi amma imam ki im, ağanın öz həyat yoldaşından rəvayətdir deyir ki axırıncı sözü bu oldu ağanın latəna ol şəfaətunam men istəxəfə bisalah qohum əqrəba bizim şəfaətimiz kim namazı yüngül saysa ona şamil olmayacaq heçcəz Namazı yüngül sayaraq bizim şəfaətimizə nail ola bilməz. Namaz insanın seyri suluğa Allah'a aparıb çatdırar. Və Allah'a çatdırmaq o deməkdir ki, dünyada elə insanın behişli insanın içindədir. İnsanın gedəcəyi cənnət insanın içindədir. Qurani-Kərim budur ki, "Əlâ inna awliya Allah la xaufun aleyhim və lahum yahsanun." Allah dostlarının nə qorxusu var, nə hürküsü var, nə hüzn hüznü var, nə dərdi qəmi var dünyada. Deməli beheshti bu dünyada özünə əks eləyib. Beheshti yaradıb öz zətində. Öz içində də öz beheshti. Gedəndə özü ilə aparacaq öz beheshti namazı yüngül saymıbdı. İmam buyruşu şəfaətimiz, şəfaətimizə nail ola bilməz o adam ki, namazı yüngül sayar. Yəni cemaətsiz əvvəl vaxtda qılmıyan və elə fikirləşək ki, eyb yoxdur da cemaət namazı oldu, qılaram cemaətlə. Çatanmadım, əş, eyb yoxdur, tək qılacağam. Və ya hətta şey əvvəl vaxtda alındı, alındı, alınmadı, eyb yoxdur, vaxtı var da hələ qılacağam. Bu namazı yüngül saymaqdır. Namaz vaxtı insanın içindən bir tələvatun qalxmadı. İnsanı məcbur eləmədi sən namaz qılmalısan. O insan namazı yüngül sayandır. İmam Hüseyn əleyhissalam o əzəməti ilə, o Kərbəlası ilə, o Aşurasının, Aşura günü nəyidir? Hamınız eşitmisiniz. Namaz qıldı, tək qıldı. Derisiz məni o, o, o oxlardan qoruyum mən tək namaz qılım. Yox. 5-6 nəfər saxladı oxlardan qorunmağa cemaatla namaz qıldı. Kərbəlada Aşura günü İmam cemaatla namaz qıldı. Bu nə demək idi? Bu o deməkdir ki, rəvayətlər və Qurani Kərim özü bizi dəvət edir cemaatla namaz qılmağa. Aqimussalah nə qədər Qurani Kərimdə gəlib namaz barəsində hamısı insanı cəm namaza çağırır. Tək namaza çağıran yer yoxdur. Aqimussə igameli namazı iqama eləyin. Bərpa eləyin. Qaldırın namazı ayağa. Təkbir evində namaz qılmaqla namazı qaldıra bilməz. Məsciddə gəlsin, hamısı minlərlə insan tək-tək namaz qılsınlar, qaldıra bilməz. Bir nəfər dedi ki, "Ya Hüseyn əs-səla. Ya Hüseyn namaz vaxtıdır, namaz qılaq." İmam Hüseyn əleyhissəlam ona dedi ki, "Demədi Allah səni şəhidlərləñ qərar versin. Demədi Allah səni şahadatləñ" məşhur eləsen dediş Allah sənin namazqılananlardan qərar versin. Yəni dedi ki mənim nəzərimdə İmam Hüseyn əleyhissəlam dedi. Mənim nəzərimdə namazqılan olmaq şahadatə yetəndən ucadır. Şahadatə yetməkdən ucadır. Allah sənin namazqılananlardan qərar versin buyurdu. İmam Hüseyn əleyhissəlam buyurdu ondan çox tanıdığımız imam yoxdur ki ondan çox istinad elədiyimiz imam yoxdur ki ən çox istinadımız odur da imam Hüseyn əleyhissalam Aşuranın günündə döyüş meydanında bir nəfər döyüşçülərdən biri ona deyir ki namaz o da deyir ki Allah səni namaz qılanlardan qərar versin Demədi Allah səni şəhadətə çatdırsın. Allah səni şəhidlərlə ucaltsın. Allah Taala səni Seyyidü şühəda ilə ucaltsın. Şəhidlərin avazı ilə dedi Allah səni namaz qılanlardan qərar versin. Yəni Hüseyn əleyhissalam ona və bizə mesaj verirdi ki, namaz mənim nəzərimdə şəhadətdən uca bir şeydir. Əli Abbasür dilə xanım Zeynəb sallallahu alayhaya tapşırırdı ki, bacı namazın vaxtları, məxsusən gecə namazı. Namaz gör nə qədər mühümdür, ağa hətta son nəfəsində də onu tapşırırdı. Namaz insanı insan eləyər, namaz adamı adam eləyər, aparar Allah'a çatdırar. Namazı yüngül saymaq, namazdan qəflətdə olmaq insanı dünya və axirətdə bədbəxt eləyər. Yəni dünyada insanlıqdan suqut eləyər adam insanlıqdan düşər, axirətdə də ki şəfaətə nail olmaz. Allahın verir izzət zəlalını Allah Taala bizə Əiməyətarın şəfaətinin şamil eləsini inşallah və bizim namaz qılanlardan qərar versin. Bismillahir-rahmanir-rahim. Vel-asr innal insana lafi xusr illa allazina amanu ve amilussalihat ve tawasaw bilhaqqi ve tawasaw bisabr. Sadaqallahul aliyyul azim. Assalamu alaykum ve rahmatullah ve barakatuh.